Realdasız, Türkiye'deki prezident seçkilerinin ikinci turunu ışıklandırmaqdayıq ve hal-hazırda artık 12'ni keçib saat ve Türkiye vaxtı ile. Tabii ki, ancak axın-axın seçicilerin məntəqələrinə geldiğini görebilirik. Az önce olduğum məntəqədə Türkiye'de 4. Namizet, 1. turda namizet olan Sinan Oğan səs verdi. Daha sonra isə bilirsiniz ki, Cumhur İttifaqına katıldı Sinan Oğan ve onun Cumhur İttifaqına katılmasından sonra bir çox mövzular gündeme gelmişti. En esası da Azerbaycan mövzusuydu ve ses verdikten sonra Sinan Oğan yerli ve Azerbaycan medyasının suallarını cevaplandırdı. Suallarını deyərkən daha doğrusu seçkiye dair fikirlerini bölüşdü desək daha dəqiq olar ve bu esnada da qeyd elədi, bəzi dairələrin onun Cumhur İttifaqına keçməsinə bildirdikleri irada sətir altı cavab verdi və bildirdi ki, Turancı olduğunu qeyd etdi əsas məsələ və Qarabağ məsələsinə toxundu. Qeyd elədi ki, Qarabağda çox möhtəşəm bir zəfər əldə olunub və zəfərin əldə olunmasında dəstək olanların tərəfinə keçib və nəinki terora dəstək olanların. Bu çox önəmli bir açıqlama idi və Sinan Oğanın Cumhur İttifaqına keçməsindən sonra çox büyük bir linç kültürü yarandı Sinan Oğan'a karşı, hansı ki eyni hərəkətler Məhərrəm İncəyə karşı da olunurdu ve hal-hazırda o çok güclü şekilde dayanmaqdadır, belə deyək, özünü müdafiə edir demeyeyim, çünkü yeteri kadar açıklama verdi yerli kütləvi informasiya vasitelerinde ve her defasında da tabii ki Azerbaycan mövzusuna toxunurdu. Bugünkü seçkiden sonra da, ses verdikten sonra da yeniden Azerbaycan'a olan desteğini, sevgisini tek Azerbaycan'a değil, Türkçülüğe olan desteğini ifadə etdi ve tabii ki onun seçki kampaniyası çerçevesinde her zaman bildirdiği bir məqam da var idi ki, Türk Dövlətləri Təşkilatının möhkəmləməsi. Bu, Cumhur İttifaqının əsas prioritetlerinden de. Ona göre de onun Cumhur İttifaqına katılması hiç de təsadüfi deyil. Qeyd elədiyim kimi, hazırda olduğum məntəqədə səs vermeye devam edir ve ümumi seçkiye dair məlumatları nəzərinizə çatdırsaq, onu qeyd eləyə bilərik ki, ölkə ərazisində 973 bölgədə 1094 seçki qutusu qurulub ve bu qutular artıqlamasıyla qurulub hər ehtimala qarşı. Onu da qeyd edək ki, 60 milyondan çox insan iştirak edəcək, vətəndaş iştirak edəcək bu seçkidə və səhər saatlarından etibarən hətta artan sıra ilə deyə bilərik ki, axını müşahidə olunur seçicilərin. Bu dəqiqələrdə Yüksək Seçki Şurasının da məlumatları, daha doğrusu desək, yaxın saatlarda Yüksək Seçki Şurasının sədri də açıqlama verdi və o bildirdi ki, prezident seçkilərinin ikinci turu çərçivəsində seçki prosesi problemsiz irəliləyir. O cümlədən də digər məsələlər, hansı ki təhlükəsizlik, qutuların açılmasına hazırlıq prosesi də axşama doğru aparılacaq və bir də ən əsas məsələ, hər kəs səbirsizliklə gözləyir, nəticələrin daha tez əldə olunması, ictimaiyyətə açıqlanması və o bildirdi ki, nəticələr tez açıqlana bilər. Tez deyərkən, yəni saat 17 radələrində artıq stop deyiləcək, birinci turdakı kimi uzun müddətdən sonra deyil, qısa müddət ərzində, axşama gecə saatlarına doğru nəticələr açıqlanacaq. Mənim sizə çatdıracaqlarım bunlar idi. Türkiyədən seçkiləri çox yaxından izləyirik. Çalışın. Ümumilikdə xəbər olan ehtiyacınızı Real TV və Real FM-də ödəyin.